إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد. Ve bugün Dert ve Deva kitabını okumaya devam ettirdik. İbn-i Kayyim Rahimullah günahların insana hem dünyada ve hem için ahirette verdiği zararlarından danışarken buyurur ki وَمِنْ عُقُوبَاتِ أَنَّهَا مَدَدٌ مِنَ الْاِنْسَانِ يَمُدُّ بِهِ عَدُوَّهُ عَلَيْهِ وَجَيْشٌ يُقَوِّهِ بِهِ عَلَى حَرْبِهِ. Yani insanın ettiği günahlar insanın özünden özüne karşı olan bir yardımdır. Ele bil ki insanın ettiği günahlar düşmene bir kömektir ki ona karşı vuruşsun. Ve hemçinin o müharibede ona güç veren bir koşundur. Ona karşı vuruşmak için. وَذَٰلِكَ اَنَّ اللّٰهُ سُبْحَانَهُ اِبْتَلَ هَذَا الْاِنْسَانِ بِعَدُوٌ لَا يُفَارِقُهُ طَرْفَةَ عَيْنٍ. Ve bu da beladır ki Allah Teala insanı yani ele bir düşmenle müptala edip ki, imtihana çekip ki o düşman göz kırpımı kadar olsa bile insanı terk etmir, insanı bırakmır. وَلَا يَنَامُ مِنْهُ وَلَا يَغْفُلْ عَنْهُ. Yani yatmır. O düşman yatmır. Ve gaflette olmur. Yani onun halından, insanın halından bir haber olmur. يَرَاهُ هُوَ وَقَبِيلُ مِنْ حَيْثُ لَا يَرَاهُ. Demek insanın görmediği yerden o ve onun kabilesi onu görür. Necə ki Allah Teala Kur'an'da bu innehu yarakum huwa ve qabiluhu min haythu la tarawna. Sizin görmədiyiniz yerdən iblis ve onun dəstəsi bizi görürlər, yani sizi görürlər. Ve ona göre onlardan korunmak için de yollar vardır. Ve yabthulu cuhdahu fi muadati fi kulli halin. Deməli her bir halda düşmənçiliği için öz elinden geleni əsirgəmir. وَلَا يَدَعُ أَمْرًا يَكِيدُهُ بِهِ يَقْدِرُ عَلَى اِصَالِ اِلَيْهِ اِلَّا اَوْصَلَهُ اِلَيْهِ. Ve ona hile kurmak için, hileni ona çattırmak için elinden geleni edir. وَيَسْتَعِينُ عَلَيْهِ بِبَنِي جِنْسِهِ مِنْ شَيَاطِينِ الْجِنِ. Ve bu işte öz cinsinden, öz növünden olan, cinlerden olan şeytanlarla yardımlaşır. Ve gayrihim min şeyatinil ins ve hemçinin insanlardan olan şeytanlarla da bu işte yardımlaşır. Fekad nasabe lehul habail. Artık insan için torlar kurmuştur. Ve nasabe lehul fihah ve şibak, teleler ve torlar onun için kurmuştur. Ve kale li avanihi ve öz dostlarına yani öz kömekçilerine deyir ki iblis dunakum aduvakum ve adu ve abikum la yafutukum ve la yakun hadduhul cenne ve haddukum nar. Demeli fikir verin düşmançiliği necədir? Demeli öz dəstəsinə deyir ki yani bu sizin düşməninizdir. Yani düşməninizə karşı yani elinizden gelen əsirgəməyin. O hem sizin düşməninizdir ve hemçinin sizin atanızın düşmənidir. Atanınızın düşmənidir. Yani iblisin düşmənidir. La yafutukum ve la yakun hadzul cenne ve hadzukum ennar. Yani elə olmasın ki sizin payınız, sizin yeriniz cehennem olsun, onların yeri isə cennet olsun. Yani çalışın ki onların yeri de cehennem olsun. Ve nasibuhur rahme ve nasibukum el-la'ne. Yani elə olmasın ki onlar Allah'ın rahmetini kazanıp siz Allah'ın lanetini kazanasınız. Yani necə ki öz dəstəsinə deyir ki siz Allah'ın lanetini kazandığınız kimi çalışın ki insan oğlu da Allah'ın lanetini kazansın. Ve qad alimtum ennemâ cera aleyye ve aleykum minel xizyi vel ib'adi min rahmetillah bi sebebihi ve min eclihim. Ve artık siz bilirsiniz ki mene ve size üz veren bu rüsvaçılık Allah'ın rahmetinden uzak düşmek onun sebebiyledir ve ona göredir. Yani iblis destesine deyir ki yani bu rüsvaçılık yani bu cür cennetten kovulma ve diğer o lanet olsun bunlar hamısı diye ona göre Adem'e göredir. Febzulu cuhdakum en yakunu şurakâ ene fi hâzil beliyye. Ve ona göre siz bütün gücünüzü sarf edin ki
onlar da bu belada, bu musibette size şerik olsunlar. İz kad fatena şirkete salihin fil cenne ve kad a'lemena Allah subhanahu bi zalika kullihi min aduvina ve emarena en na'khudha lehu uhbetehu ve nu'idda lehu uddetehu. Artık yani onların salihlerine, salih insanlara, cennette olacak kimselere şerik olmağı ötürmüşük. Yani belə öz dəstəsinə bu cür təlimat keçir. Və artıq Allah Teala bizə bildirmişdir ki, yəni düşmənimiz tərəfindən yəni bu işlərin hamısını və həmçinin əmr edib ki, biz ona qarşı ehtiyatımızı götürək və ona qarşı hazır olaq. Deməli, bunun izahında Şeyh Abdurrazaq buyurur ki, yəni İbn-i Qayyim Rahimullah, yəni günahların pis zərərlərindən danışarkən, hansı ki günahlar üzərində kimi zərərlər hasil olur və bunları bir-bir gətirir təfsilatı ilə. Ona görə bu baxımdan bu kitab, Dərd və Dəva kitabı, yəni digər kitablarda da var, amma bu cür əhatəli yazılan bu cür başqa kitab yoxdur. Yəni bu baxımdan bu kitab demək olar ki yeganə bir kitabdır ki, günahların zərərlərini özündə demək olar ki tam şəkildə əhatə etmişdir. Hansı ki onun zərərlərindən biri də odur ki, insanın etdiyi günahlar şeytana olan bir yardımçıdır. Şeytanın insana daxil olması üçün, İnsanı daha yaxşı azdırması üçün bir səbəbdir. Günahlar səbəbi ilə şeytan insanı daha çox digər günahlara sürükləyir. Amma sadiq bəndəyə gəldikdə isə, o insan ki, Allahla davranışında sadiqdir və Allaha sığınır və Allahı zikr etməklə qorunur, Allaha yalvarır və şeytanın onun üzərində hökmranlığı yoxdur. Yəni, şeytan ona toxunsa belə, onun üzərində tam hakim ola bilmir. Çünki Allah Teala buyurur ki, İnnə ibədi leysə ləkə aleyhim sultan. Sənin, mənim qullarımın üzərində hökmranlığın yoxdur. Mənim qullarımın üzərində buyurur Allah Teala. Yəni, Allah Teala deyəndə ki, mənim qullarım bu, müminlər, hətta müminlərdən də yuxarı təbəqə nəzərdə tutulur. Yəni, kim ki qulluğu doğruldur, Rəbbinin qarşısında olan qulluğu doğruldur, yəni onların üzərində şeytanın hakimliyi, hökmranlığı yoxdur. Və buradan da, yəni müsəlman hər dəfə nə qədər zikirlə maraqlanarsa, ibadətlə, itaətlə, istiğfarla, Allaha sığınma və bir o qədər də o insan nəfsini qorumuş olur və həmçinin racim, qovulmuş şeytandan qorumuş olur. Amma insan nə vaxt ki günahlara girir, yəni günahlar edir, elə bil ki günahlara girməklə artıq şeytana kömək vermişdir. Hansı ki onunla şeytan onun üzərində hakim olmaq üçün yardımlaşır. Deməli, insanın etdiyi pis əməllər, o günahlar şeytan üçün bir köməkdir. O insanın üzərinə hakim olmaq üçün, insanın üzərinə musallat olmaq üçün. Elə bil ki, o günahlar şeytanı insana qarşı cürətləndirir. Deməli, bu fəsildə gətirdiyi zərərlərdən, bəlalardan odur ki, yəni günahların insana verdiyi zərərlərdən ənəhə mədədun minəl əsi yəmuddu bihi şeytan və yücərrü şeytan ələ nəfsihi. Deməli, bizim etdiyimiz günahlar bizim tərəfimizdən şeytana edilən bir köməkdir bizə qarşı. Bizim günahlarımız şeytana olan bir köməkdir ki, bizə qarşı daha yaxşı cürətlənsin. Sonra bunu yenə İbn-i Qayyim Rahimullah izah edir. Şeytanın insana olan o keçmişdən, qədimdən olan düşmənçiliyini davamlı olan İnnə şeytan ləkum əduvun fəttəxiduhu əduvə innəmə yedur hizbəhu liyəkunu min əsabi səir. Allah Teala buyurur ki, şeytan sizin düşməninizdir, onu özünüzə düşmən tutun. O özünə tabi olanları cəhənnəm əhli olmağa çağırır.
özünə tabi olanları cəhənnəm əhli olmağa çağırır. Deməli, bu düşmənçilik köklü, qədimdən olan düşmənçilikdir. Və buna görə də bu insan üçün olduqca təhlükəlidir. Çünki şeytan planlar qurmaqda, hilələr qurmaqda davamlıdır. Hansı ki o hilələrlə, o torlarla insanı doğru yoldan saptırır. Və ondan sonra onları da özünün partiyasına, Hizb-ü Şeytan, şeytanın partiyasına, öz partiyasına əlavə edir. Onlar da elə cəhənnəm partiyasıdır. Necə də pis yerdir. Əgər insan günahlar edərsə, artıq o günahlar səbəbiylə şeytanı öz üzərinə hakim etmişdir, musallat etmişdir. Və sonra yenə davam edərək buyurur ki: "Vəlemmə alimə subhanahu ənnə Ədəmə və bəni qad bulu bi hədəl ədu və ənnə qad sullita aleyhim əməddəhum bi əsakir və cünd yəlqavnəhum bihə və əməddə ədu və əydən bi cündin və əsakir yəlqavhum bihə." Və Allah-u Teala biləndə ki, Adəm əleyhissalam və onun evladları bu düşmənlə imtihana çəkilmiş, buna mübtala olmuşlar və onların üzərinə musallat olmuşdur. Və Allah-u Teala onlara da, yəni insanlara da, onlara şeytana və şeytanın dəstəsinə qarşı vuruşmaq üçün yəni qoşun və əskərlər vermişdir. Və həmçin onların da qoşunu var və bununla qarşılaşırlar. Deməli, burada həqiqətən mühüm bir kəlam gətirəcək İbn-i Qayyim Rahimullah. Artıq insan oğlu ilə şeytan arasında olan mərikə, yəni müharibə, döyüş haqqında xəbər verir. Yəni bu döyüş indidən deyil, yəni tezə başlanmış bir müharibə deyil. Bunun kökü lap qədimə gedib çıxır. Və Allah-u Teala şeytanı vəsf edərək bildirir ki, o düşməndir. Yəni şeytan düşməndir. Və insana da əmr olunub ki, o düşmənə qarşı vuruşsun. Vuruşmaq əmr olunub. Və buna görə də ən böyük cihaddan sayılır şeytana qarşı əməllə vuruşmaq. Yəni onun hilələrindən, torlarından, şərlərindən qorunmaq üçün əməl etməklə vuruşmaq. Və onun daxil olan o yerləri, sərhədlər və yaxud da onun daxil olma yerləri bilmək və bağlamaq. Hansı yerlərdən şeytan insana daxil olur? İnsan oğlu ilə şeytan arasında olan bu müharibə davamlıdır. Və həmçinin bu düşmənçilik də qədimdən olan düşmənçilikdir. Dayanmır. Hər tərəfdən gəlir. Yəni, insana hər tərəfdən yaxınlaşır. Necə ki, Allah-u Teala buyurur ki, ثُمَّ لَا أَتِيَنَّهُ مِنْ بَيْنِ اَيْدِيهِمْ وَمِنْ خَلْفِهِمْ وَعَنْ اَيْمَانِهِمْ وَعَنْ شَمَائِلِهِمْ وَلَا تَجُدُ أَكْثَرَهُمْ شَاكِرِينَ Və şeytan, iblis Allaha deyir ki, mən onların önündən, arxasından, sağından və solundan gələcəyəm və onların çoxunu şükredən tapmayacaqsın. Yəni, fikir verin, hətta bu ayəyə baxdığımız zaman, yəni şükür, yəni şükretmək maqamı, ücə maqam olduğu üçün, yəni iblis daima çalışır ki, o ən əfzəl əməllərdən insan oğlunu yayındırsın. Yəni biləndə ki, şükürün mükafatı böyükdür, yəni çalışır ki, insan oğlu şükredənlərdən olmasın. Çünki Allah-u Teala şükredənlər haqqında buyurur ki, وَسَنَجْزِ الشَّاكِرِينَ Biz şükredənlərin mükafatını mütləq verəcəyik. Başqa ayədə buyur ki, وَسَيَجْزِ اللّٰهُ شَاكِرِينَ Allah-u Teala şükredənlərin mükafatını mütləq verəcəkdir. Amma başqa əməllərə gələndə Allah-u Teala buyurur ki, يَرْزُقُ مَنْ يَشَى Yəni, istədiyinə ruzu verir, وَيَتُوبَ عَلَى مَنْ يَشَى İstədiyin tövbəsini qabul edir, وَيَغْفِرُ مَنْ يَشَى İstədiyini bağışlayır. Yəni, başqa əməllərdə istədiyinə bağlayır, amma şükrün mükafatına gələndə isə buyurur ki, mütləq verəcəkdir. Demək, iblis də biləndə ki, bunun mükafatı mütləq verilir, mükafat böyükdür. Nəyə çalışır? Deyir ki, وَلَا تَجِدُ أَكْثَرَهُمْ شَاكِرِينَ Sən onların çoxunu şükredən tapmayacaqsan, deyir. Yəni, iblis qeybi bilmirdi, sadəcə onun zənni idi.
Ama o zənni doğru çıxdı. Çünki Allah Teala buyurur ki: "Və qalilun min ibadiyə şəkur." Həqiqətən mənim şükredən bəndələrim azdır. Və indi İbn Qayyim rahimehullah, yəni bu müharibədən danışacaq. Hansı ki, bu ədavət insan oğlu ilə şeytan arasında və şeytan bu müharibədə nə edir, nə kim planları qurur və bunun da qarşılığında insan oğlu buna qarşı salamat qalması üçün, xilas olması üçün nə etməlidir? Və sonra buyurur ki: "Və aqama suqal cihadi fi hadihi dar fi muddatil umur allati hiya bil idafati ila al-axirat ka nafasin wahidin min anfasiha." Yəni artıq bu diyarda, yəni bu dünya həyatında bu cihad qurulmuşdur. İnsan oğlu ilə şeytan arasında. Bu ömür insanın yaşayış müddəti ərzində, hansı ki bu ömrün hamısı axirətin nəfəslərinə nisbətdə bir nəfəs yerindədir. Deməli, bu müharibə bir günlük deyil, bir aylıq deyil, bir illik deyil. Deməli, bu yəni ömür boyu davam edir. Və buna görə də insan oğlundan tələb olunur ki, şeytana qarşı ruh bədəndən çıxana qədər vuruşması. Ki, yəni salamat qalsın. Deməli, bu da onu bildirir ki, şeytanla olan cihad davamiyyətlidir. Çünki onun düşmənçiliyi davamiyyətlidir, yəni dayanmır. Yalnız insan öləndə qurtarır. Ölməsə qurtarmır. Son ana qədər davam edir. Sonra buyurur ki: "Vaştara minəl müminə enfusən və anvalun bəənnə ləhumul cənnə." Allah Teala möminlərdən canlarını və mallarını onların cənnətlik olması üçün satın almışdır. Yuqatiluna fi səbilillahi fayaqtuluna və yuqtalun. Onlar Allah yolunda vuruşur, öldürür və öldürülürlər. Və axbara ənnə zəlikə vaadun müəkkədun əli fi əşrafi kutubihi. Və həmçin Allah Teala xəbər vermişdir ki, bu vəd güclü bir vəddir, ən şərəfli kitablarında, Tövratda, İncildə və Quranda keçən bir vəddir. Və axbar ənəhu lə əvfə bi əhdi minu subhanə. Və həmçə Allah Teala həmin ayədə Quranda xəbər verir ki, yəni Allah Teala'dan, yəni sözünə daha vəfalı olan heç kəs ola bilməz. Thumma amarahum ən yəstəbşir bi hədi safqa əlləti mən aradə ən yə'rifə qadraha. Və bundan sonra yəni əmr edir ki, yəni bu sazişlə onlar sevinsinlər, əgər onlar bunun qiymətini bilərlərsə. Fəliyanzur iləl müştəri mənhu. İnsan baxsın ki, alan kimdir. Və ilə səmənil məbzu fi hədisi ilə. Və bu satışa çıxarılan mala sərf olunan qiymət nədir? Və ilə mən cəra alə yədəyi hədəl aqdı. Və bu saziş, yəni kimin əlində həyata keçir? Fəyyü fəvzin azam min hədə. Bundan da daha böyük hansı qurtuluş ola bilər? Və bundan da daha qazancılı hansı ticarət ola bilər? Deməli, burada yəni İbn Qayyim rahimehullah deyir ki, insan baxsın ki, onu alan kimdir? Alan Allah Teala'dır. Və bunun üçün sərf olunan qiymət nədir? Cənnətdir. Hansı ki, onun eni göylər və yer qədərdir. Və bu saziş kimin əlində həyata keçir? Peyğəmbər sallallahu aleyhi və səlləm əli ilə. Hansı ki, dini bizə çatdıran odur. Və bundan da daha böyük qurtuluş nə ola bilər? Daha üstün, daha qazancılı ticarət nə ola bilər? Deməli, o ayədə keçir ki, İnna Allah iştara minəl müminlə ənfusən və ənvaləm bi ənə ləhumul cənnə. Allah Teala müminlərin cənnətlik olması üçün onların mallarını və canlarını satın almışdır. Yəni, təsəvvür edək ki, yəni biri sənə hədiyə verir. Hədiyə verir. Pulsuz, heç nəsiz bir hədiyə verir. Sonra deyir ki, o hədiyəni mənə geri qaytar. Əvəzində sənə daha böyük, 100, 1000 və milyon qat artığını verirəm. Deməli, bizə canı verən Allah Teala və malı da verən Allah Teala-dır. Və sonra deyir ki, onu sat, canını və malını. Yəni, Allah yolunda xərclə, əvəzində nə veriləcək? Bizə verən, bizim deyildi ki bu, bizə canı da verən, malı da verən Allah Teala sonra deyir ki, bunu mənə ver, sənə daha böyük ver, cənnət veriləcəkdir. Deməli, bunu alan Allah Teala-dır və satışa çıxarılan mal, hansı ki onun üçün sərf olunan mal cənnətdir
Ve bir hadiste Peygamber sallallahu aleyhi ve sellem buyuruyor. Ela inne sil'atallar gali. Bilin ve agah olun ki Allah-u Teala'nın satışa çıkarttığı mal oldukça kıymetlidir. Üç defa deyir. Oldukça bahalı, oldukça kıymetlidir. Ela ve hil cennet, bilin ki o da cennettir. Ve bu saziş de Peygamber sallallahu aleyhi ve sellemin eliyle hayata geçirilir. Thumma akkede subhanahu ma'ahum hadal amra bi kavlih. Sonra Allah Teala bu sözüyle bunu daha da güclendirir ve buyurur ki ya eyyühellezine amenu hel edullukum ala ticaretin tunciikum min azabin alim. Ey iman getirenler, sizi ardıcı azaptan kurtaracak bir ticareti size öğretim mi, gösterim mi? Tu'minune billah ve rasuli. Birinci ne gelir? Allah'a ve Resulüne iman getirirsiniz. Ve tucahidune fi sebilillah. Allah yolunda vuruşursunuz. Bi emvalikum ve enfusikum. Malınızla ve canınızla. Zalikum hayrun lekum in kuntum ta'lemun. Eğer bilseniz bu sizin için daha hayırlıdır. Yagfir lekum zunubekum. Sizin günahlarınızı bağışlayar. Ve yudhilkum cennetin tecri min tahtil enhar. Ve ağaçları altından çaylar akan cennetlere dahil eder. Ve mesakine tayyibeten fi cenneti adin. Ve adin cennetlerinde o güzel meskenler. Zalikel fevzul azim. Öyle büyük, azametli kurtuluş öyle budur. Ve kable hadihi ticar ve safka rabiha. Ve ma zekerahu Allah subhanahu minel ribhi vel ganime azime. Yani bu ticaretten, bu kazançlı ticaretten evvel Allah Teala başka bir kazancı zikredilir, büyük bir ganimeti. Kim bu alışverişe girişerse ve kazançlı ticarete girişerse ve kâne min ehliha ve onun ehlinden olarsa Allah Teala buyurur o kazanç elde edenler hakkında ettaibun el abidun el hamidun es saihun er rakiun es sacidun el amirun bil ma'ruf ve nahun anil munkeri vel hafizun li hududillah ve beşşiril mu'minin. Yani tövbe edenler, ibadet edenler, hamd edenler, oruç tutanlar, rükû edenler, secde edenler, yaxşını əmr edenler, pisdən çekindirenler ve Allah'ın hədlərini koruyanlar ve onları, yani müminleri müjdele. Bu kimlerin sifatidir? Yani bu ticareti elde edenlerin sifatidir. Ve ganimu hadal ribhal azim ve bu əzəmətli kazancı elde edenlerin sifatidir. Ve bu müjdeye layık olanların sifatidir. Sonra ise bu Saf suresinde geçen ayeni getirir. Ve lem yusalli subhanahu hadal adu ala abdihil mu'min allazi huwa ahabbu mahlukati ileyhi. Yani Allah Teala düşmanı mümin bendesinin üzerine salmaz, musallat etmez. Hansı ki yaranmışlar içerisinde en sevimli olan odur. İlla li enel cihad ahabbu şeyin ileyhi ve ehlehu arfa halqi indehu derecat ve akrabuhum ileyhi vesile. Ve bu da ona göredir ki Allah yolunda insanın vuruşması emeller içerisinde Allah'a en sevimli olan ve cihad ehli de insanların Allah katında en üstün olanıdır. Derecesi büyük olan ve Allah'a daha yakın olanıdır. Demek bu cihat, hansı ki insanın şeytanla cihat etmesi, onunla vuruşması, yani Allah'a sevimli olan bir cihattır. Yani insan bunu bacarmalıdır ki sonra insanlardan olan düşmanlara karşı da vuruşabilsin. Ve azimu şani indah, yani o insanın şani Allah katında büyüktür. Ve yerfa bihil abde derecat. Yani insanın şeytanla olan devamlı cihadı, vuruşması onun Allah katında olan derecesini kaldırır. Yani çünkü şeytan insanın üzerine musallat olur ki onu Allah'tan uzak salsın, savablardan onu mehrum etsin, Allah'ın gazabını kazandırsın ve cezasını kazansın, cehenneme girsin. Ve şeytanın istediği budur. Ona göre onu insana olan düşmənçiliği en şiddetli düşmənçilikdir. En çirkin, en pis, en zararlı düşmənçilikdir. Ve buna göre de şeytana karşı insanın vuruşması cihadlar içerisinde en büyüğü sayılır. Ve la yumkinen yestekime lil mar'i ta'a. Yani insanın her hansı bir ibadetinin doğru düzgün olması, itaatinin düzgün olması, onu Allah'a yakınlaştıran emellerinin düzgün olması yalnız bu cihadla hayata geçir. Yani devamlı şekilde şeytana karşı vuruşmasıyla. لِأَنَّهُ اِنْ لَمْ يُجَاهِدْ هَذَا الْعَدُوْ فَسَدَتْ حَالُهُ. Eğer bu düşmana karşı insan vuruşmasa onun halı körlanar. اِذَا لَمْ يُجَاهِدْ اِنْ هَذَا الْعَدُوْ. Eğer insan bu düşmana karşı vuruşmasa devamlı şekilde onun halı pozular, körlanar. Çünkü o öyle bir düşmandır ki seni görür ama sen ise onu görmürsen.
Təhlükəlidir, həqiqətən. Bir vaxt sən vuruşursan, düşməni görmürsən. Necə də təhlükəlidir. Və yətikə min kulli cihəd. Hər tərəfdən sənə yaxınlaşır və bezmir yaxınlaşmağında. Və sənə hilə qurmaqda dayanmır, bezmir, çəkinmir. Və sözsüz ki, yəni bu da insan tərəfindən davamlı şəkildə vuruşmağı, cihad aparmağı insandan tələb edir. Və ona görə davamlı cihad aparan insan şeytana qarşı onun Allah qatında dərəcəsi də böyük olur. Ona görə o insan Allaha sevimli insan sayılır. Və səvabu əhli indallahi azim və belə insanların da Allah qatında olan savabı da böyükdür. Və sonra buyurur ki, fəqad fəaqadə subhanu li vahadil harbi li xulasati məxluqati və huvəl qalbu ləzi məhəllu ma'rifəti və məhəbbəti və ubudiyyəti və l-ixlası ləhu və təvəkkül aleyhi və inabəti iləyhi fəvəlləhu amra hədil harb. Və əsasən də o şeytanın, yəni hakim olmaq istədiyi yer insanın əsas özəyi olan onun qəlbidir. Hansı ki orada Allahı yəni qəlb evi də Allahı tanımaq üçün yaradılan bir evdir. Allahı sevmək üçün əsas ibadətlər qəlbdə olur, ixlas qəlbdə olur, təvəkkül qəlbdə olur, Allaha yönəlmək qəlbdə olur. Yəni şeytanın da yəni əsas çalışdığı da oranı ələ keçirməkdir. Deməli şeytanla insan arasında olan bu müharibənin əsas dayağı insanın qəlbidir. Və şeytanın ora musallat olmasını istəməsidir. Çünki şeytan bilir ki, bu qəlb körlanarsa insan körlanır. Əgər bu qəlb pozularsa insan pozulur. O xəstələnərsə insan xəstələnir. Şeytan bunu gözəl bilir. Və buna görə də bu düşmənçilik, hansı ki insanla şeytan arasındadır, bu əsas yönəlib qəlbə, insanın qəlbinə. Və şeytan çalışır ki, o qəlbə hakim olsun. Nə ilə? Vəsvəsələrlə, şəklərlə, və həmçinin ora üfürməyi ilə, yəni öz vəsvəsələrini atmaqla ki, insanın qəlbinə hakim olsun. Və hətta şeytan insanın qəlbini oxuyur, öyrənir. Hansı şeyə daha meyillidir? Yəni, qəlbin yönəldiyi yer haradır və o tərəfdən yolunu təyin edir ki, onu o tərəfdən, yəni, sapdıra bilsin, azdıra bilsin. Deməli, şeytanı insanı azdırmaq üçün yönəldiyi iş onun qəlbidir və onun qəlbini elə bil ki, iyiləyir. Deməli, bu müharibədə də qurtuluş insanın qəlbini qorumasına bağlıdır. Yəni, qorumasına, həris olmasına görədir. Yəni, bunun üzərində çalışmasına görə, bunu çox istəməsinə görədir. Nə qədər onun yəni, vəsvəsələrindən salamat qalarsa, bir o qədər də qorunur. Və sonra buyurur ki, əyyədəhu bicundi minəl mələikəti ilə yufəriquna. Və Allah-u Teala insanı da ayrılmaz bir mələklərlə, ordu ilə də gücləndirmişdir. Allah-u Teala buyurur ki, ləhu müaqibətun min beyni yədiyi və min xəlif yəhvadunəhu min əmrilləh. Yəni, insanı önləm və arxadan təqib edən mələklər vardır. Onlar Allahın əmri ilə insanı qoruyurlar. Yəni, bir-birinin ardınca gəlirlər. Hər dəfə biri getdiyi zaman əvəzinə başqası gəlir. Yəni, insanı möhkəmləndirir, insanı xeyrə çağırır. Və həmçinin insanı digər fəsadlardan da qoruyurlar. Ona görə bu ayə əsasən alimlər gətirir ki, Allahın əmri ilə qoruyurlar və Əli radiyallahu anhına gəlir ki, və yaxud İbn Abbasdan artıq qədər gəldiyi zaman çəkinirlər. Qədər gəldiyi zaman çəkilirlər. Nə qədər qədər gəlməyib, Allahın əmri ilə insanı qoruyurlar. Xəstəliklərdən və yaxud da digər həşəratlar olsun, tozlar olsun, hansı ki insanın xəstələnməsinə səbəbdir. Ona görə alimlərdən biri deyir ki, belə baxanda, yəni ətrafda nə qədər mikroblardır, xəstəliklər var. Yəni belə baxanda insan həmişə xəstəlik içərisində olmaq. Amma görürsən ki, insan o qədər də xəstələnmir. Deməli, nədir səbəb? Yəni, mələklərin insanı qorunmasıdır. Ləhu müaqibətu min beyni yədiyi və min xəlfi yəxfadunu min əmrilləh. Deməli, mələklər, insanı önləm və arxadan təqib edən mələklər vardır. Allahın əmri ilə insanı qoruyurlar. Deməli, həmçinin onların vəzifəsindən insanı möhkəmləndirir, insanı xeyrə çağırır. Ona görə bir hədisdə gəlir ki, insan hər hansı bir günahla qarşılaşdığı zaman insanın qəlbindən birinci gələn səs olur ki, onu etmə. O mələyin səsidir.
Ama biraz sonra gelen ses ise hansı ki et diyerek, o günahı et diyerek gelen ses ise o şeytanın sesidir. Ve yine İbn-i Kayyum Rahimullah devam ediyor. Helalik bununla kifayetlenerek inşallah sualları keçe ve her dördüncü gün bunu devam ettirir. Günahların zararlarını. Sual verilir ki, elə hədislər var ki, Qurana zid gəlilmiş kimi görsənir. Alimlər ikisini də cəm edir. Bəs ola bilməz ki, hədis zəif olsun. Alimlərin cəm etməsində dəlil nədir? Dünən əvvəli sözünü uzun müddətli olaraq dediz. Onu isə uzun müddətli deyilməsinə ayə ilə. Çünki Allah-u Teala buyuruyor. İnnallâ lə yəğfirən yüşrəkəbi və yəğfirmədunə dəlik eləmən yeşə. Allah-u Teala özünə şərik qoşanı bağışlamır. Ondan aşağı olan günahları isə istədiyinə bağışlayır. Və bu ayə əsasən yönəldirlər ki, yəni orada yəni uzun müddət mənasındadır. Və o ki, qaldı Quran ayəsi. Quran ayəsi Quran ayəsinə zid ola bilməz və yaxud da Quran ayəsi səhih hədisə zid ola bilməz. Əgər insan desə ki, ziddiyyət var, ziddiyyət var, yəni bilsin ki, o ziddiyyət Quran ayəsində yox, hədisdə yox, ziddiyyət onun başındadır. Yəni, mümkün deyil ki, ayə səhih hədisə zid olsun və yaxud da ayə ayəyə zid olsun. Ola bilər, yəni zahirən ziddiyyət görünən ayələr var, sözü ki, onların yəni yönəlməsi vardır. Həmçinin səhih hədis, səhih hədisə zidd ola bilməz. Ona görə İbn-i Xüzeymə rahiməllah deyir ki, yəni zahirən ziddiyyət təşkil edən hədisləri gətirin, mən onu cəm edim. Yəni elə bir hədislər yəni yoxdur ki, o cəm olunmasın, əgər səhihdirsə. Yəni, o zəifdirsə başqa məsələ, amma səhih hədis ola bilər, zahirən görünsün, amma onların yönəldilməsi var. Məsələn, Quran ayələri içərisində də ona görə insan görsə belə bir şey, onu öyrənməyə çalışmalıdır. Məsələn, misal olaraq Allah-u Teala buyuruyor ki, İnnəkə lə təhdi mən əhbəbd və ləkin Allah yəhdi mən yeşə. Peyğəmbər s.ə.v əmrisinin hidayəti gəlməsini istəyirdi ki, ona çox böyük köməyi dəymişdi. Amma Allah-u Teala ayə nazil edir ki, İnnəkə lə təhdi mən əhbəbd, sən sevdiyini hidayət edə bilməzsən. Allah-u Teala istədiyini hidayət edir. Amma başqa ayədə isə Allah-u Teala buyuruyor ki, İnnəkə lə təhdi ilə sıratı müstəqim. Burada deyir ki, edirsən, amma burada isə deyir ki, edə bilməzsən. Ona görə alimlər cəm edərkən buyururlar ki, nə deməkdir? Hidayət özü iki yerə bölünür. Var hidayət əl-irşad və dələlə, yol göstərmə, irşad hidayəti və bir də var hidayət tövfiq. Yəni, irşad hidayət, yol göstərmə hidayəti Peyğəmbər s.ə.v onu edə bilər və möminlər də onu edə bilər. Amma tövfiq hidayət, hansı ki, imanı qəlbə yerləşdirmək, bu Allaha aiddir. Hansı ki, o ayədə keçir ki, innəkə lətəhdi ilə sıratı müstəqim. Həqiqətən sən doğru yolu hidayət edirsən, yəni göstərirsən. Cənnətə aparan yolu izah edirsən, göstərirsən. Nə qədər göstərsən də Allah-u Teala hidayət etməsə, qəlbinə imanı yerləşdirməsə, hidayət ola bilməz. Ona görə Qasas surəsində keçən ayə, İnnəkə lə təhdi mən əhbəb, sən sevdiyini hidayət edə bilməzsən, bu aiddir tovfiq hidayətinə, qəlbə imanı yerləşdirməyə. Sual verir ki, namaz qıldıqdan sonra, namazdan sonra deyilən zikirləri dedik, sonra istədiyimiz zikirləri deyə bilər ki, məsələn, istiğfar, salavat. Yəni, o namaza bağlı etmirsənsə, olar. Əsad olur ki, namazın zikirləri kimi yox, əlavə ondan sonra insan gün ərzində dilini zikirlə islaq etməsində heç bir qəbahət yoxdur. Əksinə, Peyğəmbər s.ə.v-in etdiyi tövsiyələrdən sayılır ki, Lə yəzəlu lisənlükə rəddbən min zikrilə, yəni sənin dilin Allahı zikr etməklə islaq qalsın. Bir o insanın dili qeybətlə, boş danışıqlarla islanır, bir də var ki, Allahı zikr etməklə islaq qalması. Sual verilir ki, bir insan hicama ehtiyacı dəstəmaz almalıdır mı? Dəstəmazı gedir yoxsa yox. Yəni, əsl odur ki, yəni pozulmur dəstəmaz. Qan almaq dəstəmazı pozmur. Sual verilir ki, əli bağlı namaz qılmağa dair hədis səhihdir mi və o hədis Abu Davuddadır mı? Səhih Müslimdə də var hədislər və Tabaranində də keçir.
hansı ki Sahih Müslim'de Vail ibn Hücür radıyallahu anhudan gelir. Sağ ali sol alin üzerine koyma hakkında hadis vardır. Vail ibn Hücür'den gelir Sahih Müslim'de. Sual verilir ki, el temiz değilse, ancak el qurudursa, paltara toxunduqda paltar batmış olur mu? Yani sayılır mı? Eğer paltarda hiçbir iz yoxdursa, ümumiyyətlə, necaset quru halda ötürülür mü? Yani qurudursa, yani necaset keçmir. Ama yani yerdi məsələn, yerdə necaset var, quruyub, ama o yerdə namaz qılmaq olmaz. Yani namaz qılmaq üçün gerek yer təmiz olsun. Yani bu deməkdir, o tam təmizlənməyib. Çünki hədislərdə gəlir ki, su tök. Su tök, yani məsciddə də olanda necaset Peyğəmbər salsan bir vedrə su tökməyi buyurur. Və buna görə də alimlər buyurur ki, qurumaqla yox, necaset suyla təmizlənməlidir. Sual verilir ki, corabın altı cırıq olsa məhz düşür, yoxsa corabı dəyişməliyəm. Yəni, əgər corab adı qalıbsa, corab adlanırsa, məhz çəkmək olar. Baxır, yəni, corabda olan cırığın miqdarı nə qədərdir? Yəni, bəzən o qədər cırıqdır ki, corab adlanmır. Corab adlanmırsa, məhz çəkmək olmaz. Sual verir ki, iftar edərkən xurma və su ilə oruç açıb gecikdirməni dərhal namaz qılmaq lazım, yoxsa 10 dəqiqə bir şey yeyib sonra qılmaq olar. Yəni, sünnəyə uyğun olur ki, yəni Peyğəmbər s.ə.v xurma ilə açardı, yaş xurmaya olmasa, quru xurma ilə, o da olmasa su ilə və namaz qılardı. Və ondan sonra yemək daha yaxşıdır. Və yaxud da insan yeməyində də bir mani yoxdur. Yəni birdən-birə çox yeməsi də yəni yaxşı deyildir. Sual verilir ki, qusul almadan geyinilən paltarı qusul aldıqdan sonra geyib namaz qılmaq olar mı? Bəli, olar. Əgər insan bilirsə ki, üzərində bir necaset yoxdur. Yəni, məni necaset sayılmır. O qurudursa, yəni, olmaq kifayət edir. Sual verir ki, əgər insan elm alır, onu çəkir, statusuna qoyur, məsələn, kitabını, dəftərlərini və s. bu riyaya girirmi? Ola bilər, riyaya girsin. Ona görə insan yəni, öyrəndiyi, etdiyi yaxşı əməlləri yəni, gizli saxlamağa çalışsın. Çünki onu izhara çıxartdığı hər bir əməldən yəni, insana riya gələ bilir. Yəni, elə bil ki, insan yəni, onu etməklə insanlardan, özü ki, məxluqdan tərif gözləyir. Tərif gözləyir. Ona görə insan etdiyi yaxşı əməllərə görə o tərifi Rəbbindən gözləsin. Hətta bəzi alimlər bunu bir Rəbbinə verdiyi sir kimi də adlandıranlar var. Elə bir ki, insanın gizlində etdiyi əməllər Rəbbinə verdiyi bir sirdir. Yəni, o sirri insan başqasına gərək açmasın. Sual verilir ki, hansı namazları məsciddə qılmazsan günah yazılır. Yəni, vacib namazlar, fərz namazlar, gələ 5 namaz insan əgər gedəcək məsafədədirsə, məsciddə qılmalıdır. Həmişə namaz deyiləndə, cəmaat namazı deyəndə nəzərdə tutulan yalnız elə məsciddir. Yəni, fərz namaz məsciddə qılınalı, yalnız nafilələr evdə qılınır. Sual verilir ki, namazı qılıb, qurtardıqdan sonra yəni, zikr etdikdə canın ağrısına ağlamaq olar mı? Əgər yəni, insan ağlamaqla yəni, ağrının yüngülləşməsinə səbəb olursa, olar. Yəni, alimlər buyur ki, bu yəni, şikayətdən sayılmır. Yəni, həmçinin etirazdan sayılmır. Yəni, bəzən insan yəni, ağladığı zaman yüngülləşməsinə səbəb olur. Yəni, o baxımdan bir problem yoxdur.
Yox, əgər bir faydası da yoxdursa, yəni boş-boşuna fikirlər çəkərək də ağlamağın da mənası yoxdur. Əksinə, insan onun əvəzinə Rəbbindən savab umması və həmçinin yəni dua etməli. Bir var, məsələn, insan yarım saatini, bir saatini ağlamaqla keçirir. Yəni bir də var, insan həmən bir saati Rəbbinə dua edir. Yəni o sıxıntının, o bəlanın ondan qalxmasını Rəbbindən istəyir. Deməli, insan o müddət ərzində, bir saat ərzində ibadət etmiş sayılır. Yəni, çünki dua ibadətdir. Dua özü ibadətdir. Və ikincisi isə o, yəni o sıxıntının da aradan qalxmasının səbəbi ola bilir. Demə həm ibadət etmiş olur, həm problemin aradan qalxmasına səbəb olur. Bəzən de insan ağlayır və şeytan da elə istəyir ki, insan kədərlənsin. Allah Teala buyurur ki, "Liyahzunellezine amenu." Yəni şeytan iman gətirənləri yəni kədərləndirmək istəyir. Yəni belə bir şeylə onu yadına salaraq və Allah barəsində bəzən ümidsizlik yaradır və səndə alınmayacaq. Yəni insan heç vaxt yəni Rəbbi barəsində pis zəndə olmamalı. Həmişə yaxşı zəndə olmalı. Düşünməlidir ki, bu sıxıntı da aradan qalxacaq və problemlər qalxacaq və savab əldə edəcək. Yəni bu cür yaxşı düşünməlidir. Və yəni insan səbəbdən tutmaqla yenə alınmırsa bilməlidir ki, elə xeyir olan budur. Çünki yəni hədisdə də Peyğəmbər sallallahu buyurur ki, əgər bir insanın əzəldən yazılmış bir dərəcəsi olarsa Allah katında və o insan etdiyi əməllə ona çatmazsa, Allah Teala onun özünə, onun malına, evladına, yəni müsibət göndərərək və onu qarşılamaqda ona səbr verir və onu əzəldən yazılmış dərəcəyə qaldırır. Deməli, bu onu bildirir ki, yəni insana üz verən müsibətlər əməllə çatmadığı dərəcəyə çatmağa bir səbəbdir. Onun özünə, malına və evladına, yəni üz verən müsibətlər. Ona görə insan bilməlidir ki, əgər bu Allahın izni ilə olubsa, yəni Allah Teala ən böyük mərhəmət sahibidir. Allah Teala sənə sənin özündən daha rəhimlidir. Yəni insan fikirləşməli, bunun özündə mərhəmət və bu əzab deyil. Hətta günahlara görə olsa belə insan bunu düzgün qarşılayarsa, yəni bilsin ki, insan bu sıxıntılar səbəbiylə uca dərəcələri qazanır. Hansı ki, qiyamət günü afiyət əhli onu arzulayacaqlar. Yəni sıxıntı görməyən, bəla, ağrı, acı görməyən insanlar bəla əhlinə savablar verildiği zaman onlar arzulayacaqlar, kaş ki onların dəriləri kəsici bir alətlə tikə-tikə, yəni doğranardı. Ona görə biz qul olaraq üzərimizdə düşən, yəni Allah Teala'nın göndərdiyi bu dərmanları qəbul etməyimizdir və onu etiraz edərək qusmamağımızdır. Yəni insan bilməlidir ki, bu xəstəlik, bu ağrı acı, bu müsibət sənin halını bilən o təbib tərəfindən göndərilən bir dərmandır. Və sonra sən dərmanı qəbul et ki, onun təsiri olsun, faydası olsun. Yox, əgər insan o dərmanı içən kimi qusarsa, geri qaytararsa, dərmanın nə faydası olar? Yəni insan da o müsibəti də yaxşı qarşılanmalı, etiraz etməməli, Rəbbinə qarşı etiraz etməməlidir ki, o müsibətin ona faydası olsun. Həm dünyada və həmçinin də yəni axirətdə. Yəni bu o demək deyil ki, belə fəzilətlər danışıldığı zaman yəni insan Rəbbindən müsibətlər arzulamalı. Xeyr, insan heç vaxt Rəbbindən müsibət, ağrı, acı istəməməlidir. Həmişə yaxşılıq istəməlidir. Amma imtihan isə labüddür, olacaq. Hər bir insan bir şeylə imtihana çəkilir. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm dövründə yəni bir sahabi olur, yəni zəiflikdən cücəyə dönür. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onun yanına gəlir və deyir ki, sən isə bir dua edirdim. Deyir ki, edirdim. Nə dua edirdin? Deyirdim ki, ya Rab, mənə ahirətdə nə cəza verəcəksənsə onu dünyada ver. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, Subhanallah la tutiqu. Subhanallah, sənin ona gücün çatmaz. Yəni ahirətdə veriləcək cəzanı dünyada sən daşıya bilməzsən. Deyir, sən nə üçün demirsən ki, Rabbana atina fid dunya hasene ve fil ahireti hasene ve qina azabennar. Ey Rabbimiz, bize dünyanın da güzelliğini, dünyanın da yaxşılığını, ahiretin de yaxşılığını ver ve bizi cehennem azabından koru. Ona göre bu dua Peygamber sallallahu aleyhi ve sellem çok vaxt etdiği dualardan biri sayılır ve həmçinin bu dua əhatəli dualardan. Ona görə alimlər deyir ki, əgər duaların qabul olma vaxtına insan təsadüf edərsə və orada vaxta az qalıbsa, vaxt çıxır. Ki yəni insan bilmir, edəcək dualar çoxdur. Bilmir hansını isə. Onda deyir, bunu etməyin kifayətdir. Rabbana atina fid-dunya hasene ve fil-ahireti hasene ve qina azabennar. Deməli sən bu duanı etməklə bütün xeyirləri Allah Teala'dan istəmiş olursan. Ona görə insan heç vaxt istəməməli, bəla, şər, müsibət. Amma istəmədən bir şey gəldisə, əmin olsun ki, orada onun üçün xeyirlər vardır.
Sual verir ki, səfərdəykən imam namazı 4 rükət qılarsa ona uymalıyam. Bəli, səfərdə insan özü tək qıldığı zaman 2 rükət qılır və yaxud da özü imam durarsa 2 rükət qılır 4 rükət namazları. Amma yerli imamın arxasında qılarsa, hətta axırıncı rükətə çatsa belə, bəzən fikirləşirək ki, səfərdə 2 rükətdir, axırıncı rükətə çatsam və yaxud da 3-cü rükətə çatsam 2 rükət qılmaqla imamla bərabər çıxa bilərəm. Belə düşünənlər var, amma bu səhvdir. İbn Abbas radiyallahu anh'a gelen rivayette, yani eğer insan yerli imamın arkasında kılarsa, hatta ahirinci rükata çatsa bile tam kılmalıdır. Dördüncü rükatta mesela, dördüncü rükata çatıp ve kalkarak dört rükat kılmalıdır. Ama özü tek kılarsa veya da imam durarsa, seferde dört rükat namazda iki rükat kılınır. Zöhr ile əsr arasında olan namazların hamısı neçe rükattir? Yəni zöhürlə əsr arasında yəni zöhürün sünnəti var. 2 və ya 4 qıla bilərsən. Və o arada isə digər namazlar yoxdur. Yəni müəyyən təyin olunmuş sünnələr yoxdur, amma belə nafilə olaraq istədiyin qədər qıla bilərsən. 100 rəkətdə qıla bilərsən. Bunlar isə mütləq nafilələrə aiddir. Bununla kifayətlənir. Allah Teala işdi yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyinə Muhammed və alə alihi və sahbihi və səlləm.